sosial şəbəkə istifadəçiləri tərəfindən çox geniş bir şəkildə paylaşılıb bu video və çox da izlənilib. Bir deməli az yaşlının atası hərbiçidir və o atası ilə telefonla danışır və atasına diqqətli olmağı tövsiyə edir, eyni zamanda gəlməsini istəyir və bəlli bir müddət keçəndən sonra atası gəlir və onların qovuşma səhnəsi də həmin o kiçik bir videoda yer alıb. Mən istəyirəm ki, bu video ilə xəbər turumuzu yekunlaşdıraq. Orada döyüşəcəksən? Doğrudan da bu görüntüləri izləyərkən göz yaşlarına hakim olmaq çox çətindir, hədsiz çətindir. Və sonda nə yaxşı ki, bax belə sevinç göz yaşlarıdır, atasına qovuşur. Ümumiyyətlə, bütün əsgər və zabitlərimiz sağ-salamat evlərinə geri dönsünlər, öz ailələrinin, öz övladlarının yanına. Hər birimizin də istəyi budur təbii ki. Amin, amin. O balaca qardaşımızın, dostumuzun da ürəyinə qurban, o atası ilə o səmimi danışığın, o onun hiss həyəcanının sözlə deyiləcək qədər təsiri yoxdur, onu yaşamaq lazımdır sadəcə olaraq. Bunu təbii ki, qazi ailələri yaşayırlar, bunu şəhid ailələri, Allah rəhmət eləsin şəhidlərimizə, amma qazi övladları yaşayırlar, Allah onların atalarına da can sağlığı versin, tez bir zamanda sağalsınlar.